Zavrəli kreskiya hücum elədi, onun əsəbləri üzrə gərginləşmişdi. Hücum elədi, çox büyük hadisələr əmələ gələ bilirdi. Mövlam Şxəliyev özündən o qədər arxayındı ki, hətta məhkəmə zalında onu tənqid edən zərər çəkmişə hücum etmək, əlindəki su pulkasını atmaq istədi. Bu sözləri bugün MTN işində zərər çəkmiş şəxs qismində məhkəmədə dindirilən Hüseyn Səfərov bildirib. Qeyd edək ki, bugün məhkəmədən sonra zərər çəkmişlər baş prokurorluq önündə etiraz aksiyası keçiriblər. Daha ətraflı video süjetdə. Ölkə prezidenti insanların yaşayışı üçün, yaxşı günləri üçün hər cür şərait yaratmaq istəyir. Bunlar arxayın formada oturmada. Görün nə günə qalıb ki, Mövlan Şxəliyev, zərər çəkmiş Zahir Əliyev var, indi o buradadır, o da durub kənarda. O ona qayıdıb təhqir yox, tənqid edəndə Mövlan Şxəliyevi. Mövlan Şxəliyev kletkanın arxasından tulkanı götürüb ona tullamaq istədi, Zahir Əliyevə. Zahir Əliyevi tullamaq istəyəndə zalda qarışıqlı əmələ gəldi. Qarışıqlı əmələ gələndə Zahir Əliyev dedi ki, Mövlan Şxəliyev, sənə qoy sən get iş verirsin, get türbəyə, orada sənə qırmızı arvat paltarı geydirəcəyəm, sənə toy elətdirəcəyəm, sən görərsən nədir. Və içərdə onun çox böyük qarışıqlıq yarandı, hətta Zahir Əliyev kretkiya hücum elədi, onun əsəbləri üzrə gərginləşmişdi. Hücum elədi, çox böyük hadisələr əmələ gələ bilirdi, deməli. Hətta Mövlan Şxəliyev ondan sonra sakit oturdu, Zahir Əliyevi də sakitləşdirib ondan çıxartdılar. Bunlar kretkan dalından da cəmada hücum edirlər, sözlərini deyirlər. Bu belə getməyəcəkdir. Ölkə prezidentimiz İlham Əliyev, İlham Əliyevdən xahiş edirik ki, biz bunlar deməli bu işə ciddi nəzarət eləsin. Biz ona inanırıq. Ölkə başlığımız həmişə Azərbaycan xalqının arxasındadır.